Herkese selam dostlar. Bugün sizlerle birlikte gördüğünüz gibi Minecraft ikinci bölümünden devam ediyoruz. Sizlerle gördüğünüz gibi ben video arkasında bak buranı biraz düzelttim. Sonra bir de buranı biraz ağaçlar koydum biraz. Bildiğiniz gibi geçen bölümde demiştim. Ve biraz da toprak kastım. Toprağım. Toprağı ne yiyecek? Buralara biraz açacağım, buranı biraz yaşlandırmak istedim. Yani şeyle çok ıssız durur. Böyle yani dolduracağım ama bu videoda bunu elemeyeceğim tabii ki. Bu videonun konusu bambaşka bir şeydi. Bu videomuzun konusu tabii ki de köylü konusudur yani. Onun için bunları atırıq. Bize esas şeyler lazım olacak. Bir tane tekne o madende de okey. O zaman bir tane tekne düzeltirik. Göreceğiz ne yedirəm. Hatta iki tane daha. Bir tane kız şeyim yoktu. Ne kadar kazmam var prosto hiç yoktu. Maymunlar niye saxlamışım elvantemdə. Bunlar gəl altdaşlar da qoyaq. Ama bu balta Allah. Okey. Baltayla tez bir şekilde biraz odun kazaq tez. Aha. Zaten tez kırılacaq. Bu kadar. Neyse. Çok rahat olacaq, ciddiyəm, çox rahat bir şey eləyəcəyik. Hamısını eləməyə də lazımdır çünki. İndi ilk öncə eləməmiz gereken şeyler yataklardır. Yatakları zaten köydən götürəcəm. Və ondan əvvəl də bizə şey lazımdır. Biraz bundan. Pardon. Sonra ne lazımdı bize? Bir tane bu kadar kalitesiz sapayla yapıyoruz da. Zaten taş lazım olacak onu. Taşları alaq. Ne taş sapayla. Bir de onları istemək üçün bunlar isinsinəlik. Biz de yerimizi hazırlayaq. Torpaq aslında bura üçün lazım olacaq. Bu kadar bəs eləyər. Neçə blok oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8. Aha. Şimdi buranı tez bir şekilde kazdırıq. Hər hansı bir video yani eləyə bilərəm. Bu arada bayağı da bir şey çıxdı buradan cidden. Hamısını alaq. Bildiyiniz kimi orman elmə çıxır. Ataq yuxarı. Bəs eləyər deyə düşünürəm. İnşallah orada daşlar bəs eləyər, bilməm. Daşlar bəs eləməsə, bilməm nə eləyəcəm. Amma bəs eləyər, amma zaten çox da böyük bir şey eləməyəcəm. Üstündə torpaq yoxdur, düşünürəm. Bura bitti. Burada yemək qıtlığı çəkirik. Yemək farmı düzəltməliyik bu arada məncə. Amma bir dəqiqə, mən zaten şey eləyəcəm. Cidden bir dakika, bir de su alaq bir tane bizden yaxşısı. Su bize çox lazım olacaq. Ya bütün her şeyi alaq yapış.
Belə bir şey yiyəcəyik. Bir kova. Bir də gözlük. Aha. Bizə bir şey yiyəcəkdir. İndi. Tam ortası yoxdur bunun təbii ki də, amma 1, 2, 3, 4, 5, 6, 8 isə 1, 2, 3, 4. Bax. Satar diye düşünürəm, buradan qoysam suyu direkt. Götürək. Aha. Suyumuzu qoyaq. Biraz kasır. Burada tarlaya geleceğim. Ayda həkala, ayda. Yatağı bura koydum çünkü arada bir canavarlar spawn olur falan, orada yata bilmirəm. Neyse. Acından ötürü. Of. Onu yiyək. Bu arada elvanterin bir şey varmış. Bu arada bu qıraqlara bəlkə mərdiven də işləyərəm. Bunlar şey eləsəm, bu zaten şey olmayacaq. Köylü farmı. 2 tane köylü bu arada bəs eləyəcəkdir bu zaten bu farm üçün yani. Birazdan yemək qıtdığımda çözəcəm inşallah. Belə. Köylünü bura gətirəcəm də. Bax, çöllərin girəcəyi yerdə bura olacaq. Bura. Çöllər birini də buradan salacaq da. Köylülər oradan gələcək ya, ayda. O zaman mən necə eləyim? Teşnemiz var zaten. Birinci özde biz köye gidip biraz yemeğimizi halleleyək. Sömürək bunlar. Kaktüsler de süratli yok, kırılmamış. Bu ben kalan kaktüsü neyse süratli kırdım. Kaktüs. Kak. Neyse. İndim. Atmış bir tane. Aha, çok oldu. Yes. Artık dözəcəyik. Acdıq, sıxıntımız yoxdur artıq. Köylülər buradadır. Köylülər çıxarmaq çağıracaq buradan. Akşam olmaz inşallah, mən köylülər gətirənə qədər. Köylüləri bu tərəfdən aparacağım. Su yolundan. Hop. Hop. Belə olacaq. Qoyaq bura, aha. Şimdi. Şimdi onlar çıxmağa çalışanlar direkt bu şekilde gələcək, minəcək bana inşallah. Aha. Yuma. Səni aparaq. Bir tane de sen. Okey. Deyik tapınağımızın yanına gidip, daha doğrusu farmımızın yanına. Da. Hardadır? Ortada, çok da uzakta değil.
deyəcəm də uzaqdadır amma. İndi ikinci qata çıxacağıq. İkinci birdən batıb zat elə. Ay bro. Uğraşdırma məni amma. Necə eləyə bilərik? Bir də bax bir blok belə qazırsınız. Bir dənə sürətli gedir. Bayaqlar kəşf elədik. Vurum. Ayda necə? Artıq axşam ola bilərmi? Oldu. Ver. İndi. Yolumuzu yarada bilərik. Bax, belə gedəcəyik. Oha, belə çox rahatdır da. Bu nədir? Balaca köylü. Bax, burada sürətli gedir. Sən bırax indi. Ya da gəl. Nə bax, çox yaxşı deyil. Cidden aşırı yaxşıdır. O yaşıl paltar giyinənlər Lewis kimi iş götürmüş. Ben onda yol qıra gedim eğer. Yani oraya kadar yolunu açsın. Aslında çok lazım değil artık. Haydi bəs, tamam. Ben indi bunu yavaş yavaş düz gətirim. O da çatmışam ki. Hayda. Burada. Oy tut. Bu arada bir dəfə 2-dən geri gətirdik. O köylünü direkt böyüdəyim. Böyüdəy direkt məncə. Bizə çünki gətirməklə uğraşmaq istəmir. Düzdür. Şeydir. Çok rahat getirdim bu arada. Yani kayışım əvvəlcədən olsaydı çok daha rahat gətirəcəydim bu arada. Rahat. Burada saldık mı? Okey. Bunu götürək.
bura əkim. Aha. Sonra verirsən mənə. Belə edirsən. Sonra bir dənə inəyim. Belə. Sonra isə bu belədir ya. Bir də bu belə olacaq. Belə. Bu da niyə belə olur? Çünki orada balaca köylülər gecə olanda yatmağa gələcək. Yata bilmədiklərində isə yatmağa gələcəklər və buradan aşağı düşəcəklər. Bir blokda kazatsam ve oradan aşağı düşecekler tabii ki de. Bir de yatak biz. Oradan aşağı düşecekler. Bu arada bu çölü tez bir şekilde böyümelidir. Video arkasında bu çölü böyümesini gözleyeceğim tabii ki de. Neyse tez bir şekilde bakın. Diyeyim hara düşecekler. Aşağıda birinci yaxşı bir yer kazaq. Belə olacaq. Da. Bura qumluq yer olduğu üçün də 50 il mən qazıntı eləməliyim. Bax, bura qədər eləyək. Alanını ilk önce açaq. Zaten üstünü sonra daşlarla bağlayacağım. Dəqiqə. Gedim mən tez kürəyə götürüm. Çox uzun alınacaq. Onun üçün netrə mən gələn videoya saxlayaq və gələn videoda yaxşı da bir yemək varımı düzəldək. Ya da ki, gələn videoda kəşf də edə bilərik. Gedək, bildiyiniz kimi çox böyük bir adada spawn olmuş. O ətrafımız full göldür yəni. Göldür dediyim dənizdir. Okeandır full. Yəni bir şey eləməliyik. Bir də bu daşlarla bağlayacağım buranı. Satacaq mı bilmirəm heç yəni. Satmasını umuram. Neyse mən buranı da bağlayım gəl. Dostlar çox az bir yer qaldı və əlimdəkilər çatmadı. Onun üçün gedirəm tez bir şəkildə biraz daha şey eləməyə. Baxaq. Var burada biraz. Bunları tez satacaq deyəsən. Pardon. Satacaq deyəsən. Satar. Onlar altdakı yerə düşəcəklər o sayədə. Elədiyim şey sayəsində və orada da rahat bir yer quracağıq. Bir də görək o bir köylümüz böyüyüb. Bir də o bir tərəfdəki bütün eslik
yerlerini kırmalıyım. Mesleği şeyini kırmalıyım. Buradan içeri zat girerler. Buradan bunu bağlı kıraq. Ben bunun altını video dışında eləyəcəm. Sonra ne yedim ben? Ne aktarırdım ben? Burada. Bir şey aktarırdım. Hə, şey eləyəcəydik biz. Şey eləyəcəydik, köyə gedək biz. Oradaki meslek, bütün meslek şeylerini qıraq. Çünkü onları bura gətirim. Və artıq qıraq və bu arada oradaki şeyləri də götürəcəm. Belə yox. Belə. Belə. Bir də belə bir şey eləyəcəyik. Taşı boranlı şeyler niye? Normal flashlayıcı. Buradan ne yapacağım? Sapamı verirsen ve yok olur. Bu arada əkirlər gördüyünüz kimi ətrafı falan. İndi ben sizə planca yaptım. Siz aranızda verin. Neyse sağ olun. Gələn videoda görüşənə dək kanalıma abunə olmayı unutmayın. Sağ olun. Görüşənə dək.